Salamlar. Dostlar salam. Is. Hər vaxtınız xeyir. Çoxdan da kitab icmalı eləmirdik. Bəli. Hə, artıq kitab icmallarımız 2 həftədən birə düşür. Biraz daha dərin mütaliəyə və araşdırmaya. Və həmçinin bəzən şüpheləri olur ki, biz o kitabı oxumuruq da ona görə. Oxumuruq da. Hə, bir səhifə də kitab oxuyuruq. Allahım, bir <laughs> şeydə təyərədə. Ə, birini bitirdim. Reynoldsun ə ekodüşməndir kitabını. O da çox i̇şte dəli kitabdır. Azərbaycan dilində. Azərbaycan dilində Tespres nəşriyyəyib onu. Ha, onu da icmal eləyək də. Hə, oxumam. Çox şey kitabdır ya. Yəni bir işıqlandırma yaşadı adamı, bir aydınlatma yaşadı. Şeirin içində tam təyərlə oturursan, cüt fukanzəniz. Yəni qrafdan baxan görsən ki, tərənc düşüyənə də, yəni hər tərəf qaranlıqdır, bir dənə mənim üstümdə belə işıqdır, amma mən onu oxuyuram Bakıya gələənə qədər. Hələ Frankfurt-Bakı 4 saat neçə e, 4 saat yarımdır reis. Oйда. Oyda... Mən həyatımın ən absurd kitabını oxuyuram. Osmanlı da quş muzeyi. Nə oxuyursan? Orda quşlar üçün muzey yaradan münasibətdə danışdığımız həmin adamın həyatının belə kitabını tapmışam, onu oxuyuram. Ki, bu quşlarla bağlı muzeyi necə düzəldirdib bu Yahudi. Sən tarixdən başladın, amma başqa tərəfdən başlayacağıq. İstimobili tərəfə. Bu günsə biz, eee, uşaq təlimi, tərbiyəsindən danışacağıq. Evdə necə gedir? Hal-hazırda tək. <laughs> Faktiki böyüdürsən də uşaqları. Faktiki böyüdürsən deyildik. Bəli, təkdir. Deyil. Eee, amma məsəl bir şey deyim bu həm də insana bir təcrübə yaşatırdı. Bununla bağlı Səmayla danışdıq ki, bizim yaşadıqlarımız nədir, bu nə hissdir? Biz yeni bir oxuyandan sonra, müəyyən bir videolar, podkastlara baxdıq, dinlədikdən sonra bir aydınlanma yaşadı. Aydınlanma baş verir. Sən də mə? Bəzən olur, sevdiyin şəxslə, ya həyat yoldaşınla, sevgilinlə fərq eləməzdə yorulursan Obi səndədir. Nə? Dopamin hormon reseptorlarının doymasıdır. Mhm. Necə nikotin arqamanlar. Dozan qəbul eləyir, dopamin gəlir, istəmir artıq onu. Hə, istəmir. Sonra azalır, deyir, ay yenə istəyirəm. Necə siqaret çəkənlər, qəlyan çəkənlər Hı? Ə bu hamsı dopamin reseptorları var. Sən düşünürsən ki, bu insanlar və sevgi üçün də keçərlidir. Ə, bu işlərsəndə ki, bu araşdırması olub. Ha. Məlum olub ki, deyirlər, indi sevgi uzmanları, yəni sevgi mütəxəssisləri deyirlər ki, bir-birinizə ac qalmalsınız və bir-birinizi həyəcanlandırmaq istəyirsinizsə, hər şeyi birdən yaşamalı deyilsiniz. Çünki dopamin reseptorları doyur, yəni sən bu adamdan doyursan və o sənə maraqlı deyil. Başqa insan səni həyecanlandırır, o reseptorlar onda açdı axı və o reseptorlar onda oyanır deyə sən gəlirsən o tərəf. Onda səmim xam gedib və sevgin artıb. Hə. <laughs> və eyni e şey də onda baş verir. Yəni O dopamin reseptorları ac qalmağa başlayır. Çünki sən doyuluğu, o doymuşluğu bitirirsən. Bu eyni şeydir. Yəni sən ə, cinsi münasibətlərə Hı. də aiddir, insani münasibətlərə də aiddir. Bir şeydən doyursanmı? Bir adam verdim, mən hər şeydən tez bezirəm. Bir şeyi görürəm. Çünki sən tez doyursan. Ac qalmırsan, həyəcan yaşamırsan. Düşdürsüz. İndi sən danışa, danış. Məktəb vaxtı. Hələ mobil telefona çox şey olmayanda. Məsəl üçün sevdiyin və danışdığın Kız ki olurdu. Hmm. Ondan 3 ay yay tatilinde danışmırdı, görüşmürdün. Hə. Sentyabrda gəldi yenə təzə danışmaq davam edirdi. Yəni sən düşünürsən. 3 ay elə bir ki, pauzada qalırdı. <laughs> <bir şey. gülüyor> Reallığı başa düşürdün, amma o, o həsrət söhbətə olurdu. Ha. Bax, sevgili münasibətdə biz niyə görə uşaq tərbiyəsindən şeyə keçdik? Amma bu olmamaldı. Heç olmamalıdı. Ona qədər bir proses vardı axı. Hə. Ə biz sevgili olduğumuz müddət ərzində bir-birimizi çox az görürük. Çox az mesajlaşırıq. Mənim bir evdə olmuruq. Bizimizi ac qalırıq. Və o görüşləri saymağa başlayırıq da. Amma evin içinə girəndən sonra sən özün çox görürsən. Hər yerə onunla gedirsən və hər zaman nə deyir psixoloq? Deyir ki, hər ən öz ə, ayrıca əsahəsi olmalıdır. Hər ən öz ayrıca ailəcəsi olmalıdır. Sən ayrıca kinoya getməlisən, ayrıca teatrə getməlisən. Yəni sən bunun acılığını yaşamalısan. Bir-birinizə darıxmalısınız. Yəni nəsə olmalıdır, bir oyuna çevirməlisiz də. Bə. Və bu Bə. və bu oyunlar Bə. evləndiniz, uşaq oldu, evlənməsiz uşaq Hı? ola bilər. Bu normaldır. Təbii ki, bu normaldır. Hə. Uşaq oldu. Hər hansı seçimidir, bu seçimidir. Bəli. Hı. uşaq oldu və onu böyütmək lazımdır. Nə edirsiniz? <laughs> <laughs> o zaman evdə Montessori təlimi Elisavet Heinstock kitabıyla başlayırsoxuyuram. Montessori təlimi səfərlə Azərbaycanın yenicə gəlib. Bununla bağlı məktəbə qədər bu bir sərkədləşdirmə proqramıdır həm də Hı. Hı -hı. və bunu müəllimlər ə oxuyurlar. Burada xüsusi tədrim metodikaları var, praktikalar var. Bu praktikaları uşaqlar üçün eləyən müəssəslər də var. Necə ki, hal-hazırda məsələn uşaqlar litsiyaya gedir, Cambridge üsulu təhsil alıbsa, Cambridge üsulu təhsil bu universitetin onun məktəblərinin yaratdığı, mən bu uşağa riyaziyyatı, məntiqi necə öyrədə bilərəm? Mhm. Standartdır. Standartdır. Montessoridə bir standart da mı, hamı məcbur deyil uşağını bağçaya, məktəbə bu təhsil sistemi ilə yola salsın. Hı -hı. Bu bəlli bir praktikadır, hansı ki sən gedib öyrənə bilirsən Hı -hı. və bu kitabda sırf bunun üçün fokus olunur. Yaponların o sözü var idi, bir kitabda vardı. Bağça artıq gec ola bilər. 3 yaşında gecdir. Bəli ə bir yapon pedaqogunun kitabı idi. 3 yaşında artıq gecdir. Səf etmirəm sizə, mən o kitabı Librafda görmüşdüm. Səf etmirəm. Var, səhv. var, var. Hə. hə Azərbaycan hə. dilində və Hə, 3 yaşında tiyasi. artıq gecdir. Bir kitabə baxın, bu kitabda Hı -hı. belə praktikalar var. Hı -hı. Hansı ki, bu kitabda artıq övladın övladınıza məsələn, eee, butulka praktikası tətilli butulka praktikası və s. eee, riyazi çalışmalar var. Hansı ki, ə, evdə kitabının el adından görsəndiyi kimi bu standartlar, bu təlimləri artıq uşaqla test etmək olur. O Ama... həm də uşağın e, daha çevik qərarlar verməsi, e, öyrəndiyi şeyi oyunlarla öyrənməsi Hı -hı. və e, öz həmyaşıdlarından fərqlənməsini göstərə biləcək bir kitabdır. Yəni e, zaten aşağı yuxarı hamı deyir ki, mən öz uşağımı yaxşı tanıyıram. Amma Bu cür məktəbə qədər təlimlərə gedəndə, bu cür təlimlərə cəlb olanda məlum olur ki, valideynlər uşaqlarını tanımırlar. Uşaqlarının dilini bilmirlər. Uşaq məsələn ağlağandır. O bilmir ki, niyə ağlayır, çözə bilmir. Deyir, ağlama, boş şeydir. Sən uşağa demədə boş şeydir. Çünki sən axı onun ağladığı şey sənin üçün boş şeydir, onun üçün çox doludur. Sən onu hə. izah etməlisən. Emma Szaka Zəka kitabının yazıçısı Godman hə. e, bir məqalə yazıb, məqalədə bir araşdırmanı, bir müxtəlif universitetlərlə araşdırmasını təqdim edir. Məktəbə qədərki ə, yaş üz istəyirəm. Universitetə qədərki yaş dövründə, yəni ergenlik, belə deyəydik, yaş dövründə, buluq dövründə 2000-li 2020-li illər ən çox cinsi cinayət edən, ən çox cinsi cinayətə məruz qalan, ən çox intihar edən dəvürdü. Hı. Ə, bunun bir-bir səbəblərini başlayıb açıqlamağa. Hı -hı. Məsələn deyir ki, artıq varlılar qonşsuzluğa keçirlər. Hı -hı. İnsanlar qonşularla, qohumlarla münasibəti azaldılar, hətta bunu bilincli formada eləyirlər. Hı -hı. Deyir ki, uşaqların böyüyəndə bütün kommunikasiya metodları ailə ya ailədən gəlməlidir ya Hı -hı ə oyunlardan, davalardan, danışıqlardan, qonşularla, qohumlarla. Deyir ailələr izaləssiyə eləyir özünü, uşaqlarla isə sosial mediada olduqları üçün vaxt keçirtmirlər. Bir, ikincisi valideyn nə qədə vaxt keçirə bilər ki? Ə, və... Ümumi həyatlar yoxdur da? Yoxdur. yoxdur çünki artıq fərdi-fərdi, zaten müasir şəhər salma, qonşuluq və ümumi həyat prinsiplərini silib Yəni siz həyətə düşürsüz böyük bir binanın yaşayış mərkəzinin həyətinə düşürsüz. Həyətdə heç kim yoxdur, bəli. Bloka girirsiniz. Bir blokda 3 qonşu olur və e, elə də a, şey ediblər ki, planlaşdırıblar ki, o biri qonşu da səndən elə ki, sən girdiyin tərəfdən o biri tərəfdə. Yəni siz həvəsin olmayacaq ki, gedib o tərəfdə tanısan və insanlar heç qonşularını belə tanımayacaqlar. A, e, bilmirəm, bu bəlkə böyük bir plandır. Bilmirəm, nədir? Ə, amma e, görülen oldu ki bütün dünyada artıq bu var, tənhalaşma, tənhalaşma. Sözün açığı, məsələn indi mən e, dedin yadıma düşdü, Avstriyadan qalxdıq təyyarə Salzburgdan şeyə gedəndə, Frankfurt'a gedəndə, Tirol şəhərinin və Salzburgun üzərindən uçanda. Orda da elə bir şey var. Məsələn, bir var kənd var idi ki, hamı bir yerdə topadadı. Bir də ondan uzaqda belə bir-bir meşənin qırağında bir dənə ev təpən başını bir də nə əyir. E Tək-tək olan şeylər də var. Hmm. Bəlkə də bu indi bilmirəm Avstriya cəmiyyəti ilə tanış dəyiləm və sair. Mənim ilk Avstriya səyahətim idi. Bəlkə də bu Amerikadan keçən öz rançom var və uzaq bir rançoda qalıram və ya Avstraliyada uzaq bir ranç olardı və hətta ilk olaraq məsafədən dərslədimə Avstraliya da tədbiq edilməyə başlayıb radio vasitəsi ilə dərslər keçirib çünki rancho'lar arasında və məktəblər arasında məsafə o qədər uzaq idi ki, uşaqlar ranchodan çıxıb məktəbə gələ bilmirdilər. Bəlkə də ordan gəlib tənhalaşma və ya ə, amerikanlaşma o qədər güclüdür ki, təsirini bu cür şəhərsalma metodu ilə, yəni uzunna şəhər daha uzun binalar, daha çox adamı yerləşdirir amma heç kimi heç kimi görmür. Hər an öz girişi var. Yəni lifti basırsan öz mərtəbəndə açılır. Heç kimi görməyin başım dincə olsun və təkilləşdirməyə gedir. Bəlkə də belədir. İndi bilmirəm. İndi izləyicilərimiz şərhlərdə yaza bilərlər. Amma bu həm də çox pis təsir göstərir uşaqlara. Uşaqlar yalnız oyunlar vasitəsilə, yəni söhbət game yəni kadra oyunları oyunlar. rəqəmsal oyunlar bə, vasitəsilə əlaqə qururlar və ə, çox tövsiyə edərdim ki, məs bu kitabı valideynlər götürsünlər, əgər az yaşlı uşaqları varsa, onlarla və ya məktəbə qədər artıq hazırlaşan uşaqları varsa, onlarla hazırlaşsınlar. Bir də şey demək lazımdır ki, mən böyümüşəm də, ya da biz böyümüşüksə nə olub. Günel xanım, wellness al kimi bu gün bir story paylaşıb seriyası, Hı -hı. bir statistika göstərir. On xanımlan 8i tibbi dəstək alaraq uşaq dünyaya gətirir. Bəli. Hətin adamlar süt içəndə, stress çəkəndə, yağ yəndə, nə bilim, zərərli yağ yəndə. Zərərli yağ yeyəndə filan-filan şeydə, yax xalasən desən ki, niyə yiyirsən? Unlu məmulatlar, nə bilim, bu gluten belə getdi. Deyək ki, hamı yeyir də nə olsun? Hı. Halbuki 10 qadından 8i tibbi dəstəy alaraq uşaq sahib olur. Hı. Yəni biz uşağa biz böyümüşük də nə olub? Böyümüşük nə olub? Belə olub. Amerikaya hə. qaçıb ə, bir meyya böyüyü olan həmyərlimizi görürük. Lütfiza də idi axırıncı Hı. elimdə belə vao wow, səs Hı. salan. Hı. Axı gedib Uber sürürük və Uberi necə sürürəm, necə pul qazanıram videoları çəkirik. Hə də buna görə də çünki bu eləmiyiblər də belə. Hə. Heç bir metodika, <laughs> texnika olmuyurdu. <de>? Texnik olmuyur. <laughs> yəni təhsilçilər həyatda deyiblər, "Get e, əm yetlə e, bizim hal-hazırda uşaqlara öyrədəcəyimiz resurslar çoxdur." Bəli. İnternet bizə bu imkanı verir. Çoxlu sayda resurslar var. Yəni söhbət həm YouTube, həm podcast, həm də ə, elektron kitablardan gedir. Üstəgəl daha bir şans, bu kitçir kitablar əvvəllər tutaq ki, rus dilindən ingilis dilində və digər dillərdə olardsa, indi bu kitab doğma dilimizdədir, Tespere tərəfindən tərcümə edilib və Livrafda satışdadır. Bəli. Yəni ə, deyə bilərik ki, artıq kitab yoxdur. Məsələ ondan ibarətdir ki, hal-hazırda bizim ə, məsələn söhbətkarda elədiyimiz bir şey. Biz deyirik ki, dostum, siz bizə kitab verirsiz. Kitabın həcmi böyükdür, mən bir həftədə oxuyub çatdıra bilmirəm. Yəni kitab çoxdur. Artıq kitablar var. Yəni e, bəli bu kitab sayı 10 milyon əhaliyə böləndə o qədər də çox deyil amma gəlin baxaq da 1 milyon neçəsi oxuyur. Növbət... Amma o kitabı oxuyanlar üçün artıq Bəl. kitab var. Yəni növbəti 5 ildə Mən bu qədər şəxsi şəxsiyyətim inkişaf elətdirəcəm desən, 5 ildə ayda 1-2 kitab oxuyan Hı -hı. bir adamsansansa, yəni belə standart oxucu götürək, Hı -hı. kitab var növbəti 5 illə. Var, növbəti 5 illə kitab var. Hətta mən də imçiki sonuncu dəfə Libranovdan kitabları alanda, indi mən hardısı artıq 2 kitabı bitirmişəm orada. Ego ə, düşməndir kitabında bitirdim. Bə. İndi keçirəm Wulfun bir kitabına. Mən görürəm ki, Qardaş, mən burada kitab oxuyuram. Axı, oxuduğum ayrı kitablar da var özümün. Seçdik kitablar, kitablar da var, podkastlar da var. Qardaş, kitab var ya, e? yəni bunu çatdırmaq çatdırmaq olmaz. Çatdırmaq olmaz. Yəni hams istəyirsən hamsından nəsə götürəsən. Özüm üçün ə, artıq onu bu günlərdə bir qrafiki tutdum. Kitab oxuma qrafikimi yenilədim. Daha doğrusu ki hər şeyin öz yeri olsun və mən onu çatdırım. Yəni yatmazdan qabaq oxuduğum kitabı mən səhər oxuyuram da. Yəni hər kitabın öz yeri olsun. Hmm. Hərəsindən bir həm də mən axı kitabdən qeydimi də götürürəm. Bə ki sabahları o şeyə qayıdanda bir də kitabın özünə qayıtmayım da hmm. mən üstündən qeydi götürmüşdüm. Maraqlı bir şey oxudum. Deyir ki, artıq tək düşünmə. Hı. Hmm. Notlarınla düşün, qeydlərinlə düşün. Süyünü zəkayla düşün, kitablarınla düşün, amma tək düşünmə. İstəyirəm bir video ilə söhbət keçək axşam. Aha. Əgər razısansa, ikinci beyin. Qərar ikinci beyin bizim qeydlərimiz və Bəl. ondan necə doğru effektiv istifadə eləyə bilər. Eee, estiyaz var. Aha, hə, bunu bölüşmək lazımdır çünki Azərbaycan dilində belə bir material yoxdur, məhsul yoxdur. Həm də biz bunu eləyirik də. Sən də öz qeydlər verirsən, Bəl. mən də öz qeydlər verə bilərəm. Həm öz texnikası, metodikamız elə bilər. Hə, gəl Süper. ikimiz bir yerdə, hə, video edək. Bu münasibət olmasın. Daha texniki, bir az sənin o, hə, texniki icmalların kimi olsun. Kim olsun ki, mən nə edirəm? Məsələn, orada məsələn bu gün mən oturdum ə nə elədim bütün ə, tibbi analizlərimi ki, verməmişəm indi. Hamsa rəqəmsallaşdırdım. Super. Hər dəfə maildan tapmayım deyir. <laughs> Uşaqlarınkini də rəqəmsallaşdırdım. Hamsa əlmin altındadır. Bədən ölçülərimdən tutmuş, 2 il bundan qabaqki bədən ölçümündən indiki bədən ölçümünə və orada həkim məndən isə soruşanda ki, əvvəl necə idi? Send göndərdim. <laughs> və bütün data mənim əlimin altındadır və mən bilirəm ki, məndə nə baş verir bu həm maliyyəyə aidd idi, oxuduğum kitablara aidd idi, uşaqlarımla keçirdiyim zamana aidd idi və planlamaya aidd idi. Təsəvvür elə ki, mən oturdum. Bun da necə oldu? Deməli, Frankfurt hava limanında indi yerləşdiriblər bizi ki, gözləyə östəyərimiz gəlsin. Həmin müddət ərzində açdım təqvimi ki, görüm mənim nəyim var. Baxdım ağa, nə qədər şey yazmamışam. Təqvime yazdım nə boyda bir şeydir. Yəni və amma orada ən ləzzətli səhnədir. Don, don, don eləyirsən. Aramızdan <laughs> Kadrov kimi oldu. Don. O danışanda <laughs> hər sözün axırına bir dənə don əlavə eləyir. Hə. Nəsə o don-donları eləyəndə adamı ləzzət eləyir ki, sən bu qədər işi ə, çatdırmış olsan. Və sonra həkim yazdı mənə ki, mayxam yazdı ki, filan şey necə eləmirəm. Mən məlumatlarım rəqəmsallaşmıyır. Və yekunda məlum oldu ki mən beynimi artıq boşaltdım bir hissəsini. İkinci beynim oldu mənim qeydlərim. Bəli. Hə. A, məyə ki biz bu yaxınlarda belə bir video eləsək. İndi beyin, bəli, məsələn, birincisi capture-dan başlayır. Hə. Necə yığırsan, yığma metodu çox vacibdir. Hə. Necə yığırsan bütün bunları? Hə. Götürmək ha. Mhm. Məsələn, Burda yani mən analize getmə sürecinin özü də bir materialdır. Sonra bunu götürüb yazmağın özü bir materialdır. Sən isə bunlar hamısı mən mentoserdir də. Bəli, bunları saxlamaq da bir metodikadır. Hı -hı. Və mən bir värdişdən də xahiş elyərdim. Bu 4 manat 90 qəpi idi bu kitab. Hı -hı. Bu kitab bir 1 illik, 2 illik etmə praktika üsullarıdır. Hı -hı. Amma Kimisə büdcəsi varsa 4 manat 90 qəpiy verəndə keçən dəfə elədiyimiz kimi bu kitaptan 2 dənə alıb Hı -hı. elə Libraf mağazalarında rəfə, ki, o, qoymaq, rəfə olar. qoymaq olar ki, çünki sabah ə, bu kitabı bu kitaba məs imkanı çatmayan bir valideyn oxuyub öz övladının inkişaf elətdirəndə Hı -hı. sabah o uşağın da bu cəmiyyətdə bir yer tutma şansını biz artırmış olur. Qoşaq səbəbi bizim uşağımızın həkimi ola bilər, Hı -hı. yoldaşı ola bilər, dostu ola bilər və cəmiyyət üçün bu gərəklilidir də. Həmçinin təklif edirəm ki, biz həm Libraflə bərabər, həm də dinləyicilərimiz, izləyicilərimizlə bərabər, çünki bu qədər kitab var bizdə. Bir oxu klubu yaratmaq və o oxu klubunda oturaraq birlikdə müzakirələr eləmək. Yəni <laughs> Oxu klubu, gəl bu ideyan üzərində işləyək ki, çox səliqəli olsun. Ki, eee, həm birlikdə zaman keçitmiş olacağıq, yeni insanlar tanıyacaq. Zaten bizi dinləyənlər də ki, ə, təsadüfi insanlar değillər, heyətərlər değillər, ağıllı insanlardılar. Bir söhbətgah oxu klubu yaradaq. Və ox klubunun tərkibində də biz bu qədər kitablar var və bu kitablar da çoxalır. Yəni artıq Ya, yəqin ki biz söhbətgah studiyasında bir divarı kitabşkaf eləməliyik və bütün kitabları ora yığmalıyıq. Bu həm bizimdə bir fon kimi olar, bəşən görsənər. Həm də ki, artıq bizim orada bir kitab gurşəmiz olar. Də. Və ə, təklif edərdik, indi bu elə vasitə ə, və bu ideyanı da biz təklif edirik. Korporativlərdə indi bizi izləyən biznes adamları var da, şirkətinizdə oxu ənənəsi yaratmaq lazımdısa, biz söhbətçi olaraq ə məsələdə sizə kömək edə bilərik. Sizin vaxtınız yoxdur o kitabı oxumağa. Biz əlinlə bərabər vaxt tapıb sizin yerinizə kitabı oxuyarıq, sonra gəlib kitabı sizə danışarıq. Bəli. Qeydləri ilə və s. hətta Notion, Notion pəd-də sizə pəd edir. LinkedIn-də paylaşmışdıq bunu bir məhsul halına da gətirmişik. Bu bir əslində kitab məhsuludur. Hə. Ki oxu kitablar şeyin məsələn bu kitab klubları məsələlərin içərisində də olmalıdır, şirkətlərin içərisində olmalıdır. Əməkdaşlar təkcə tutaq ki ə reklam SMM-də reklam verməy ilə məşgul olmamalıdılar. Əməkdaşların fərdi başqa fəaliyyətləri də olmalıdır ki, beyni dincəlsin, rutin işə beyni yorulmasın, başqa işlə məşğul olsun ki, beyni restart olsun və işdə daha produktiv olsun. Və ya şirkət rəhbərlərin vaxtı olmayıb da, amma bilir ki, bu çox vacib kitabdır. O kitabdən qeydləri gətirib ona verir ki, bax baba, bu sənə bu kitabdən qeydlər, sənə bu lazımdır. O öz qeydlərinə məşğul olur. Məncə biz bunu çox vaxtında etdiyimiz bir təklifdir. Həm söhbətçi oxu klubu olsun, həm də korporativlərdə kitab klubu klubları olsun, oxu görüşləri olsun. Bunları birlikdə edə bilərik amma mütləq əgər sizin uşağınız varsa və ya hətta uşaq ə, belə deyətə övladınızın olmasına hazırlaşırsınızsa Elizabet Hensdokun Evdə Montessori təlimi kitabını Libratdan alın, oxuyun, hətta birini alıb Libratda kitab rəfinə qoyun ki, sizdən bir sonra biri gəlsin onu götürsün. Görüşərik, qismət olsa.